İlk instrumental alətdə ilk maşabı da biraz əvvəl eşitdiniz. Yəni, mən sevirəm o maşabı, mən xoşuma gəlir. Yaxşıdır. Mən, yəni, yaxşı təqdim eləyəndə... Amma bir sözü necə, istəyirəm ki, onu tanınmayan gənclər ifa eləsin. Tanınmış insanın maşab oxumasını nəsə çox sevmirəm. Amma o da şey elədilər, Vasif. Biraz çıxartdılar. Əndazədən çıxdı. Yox, məsələn, maşabı mən belə qulaq astım birinci. Bir mahnı məndən, bir mahnı Humaydan, bir mahnı Xatundan, bir mahnı Mətanətdən yığıb maşab edilir. Amma bu yaxınlarda mən, məsələn, Xatirə İslamın maşabını eşitdim. Nə? Öz mahnılarından ibarət bir maşab edilir. O da maraqlıdır. Sırf öz mahnıları. Onu mən eləmişdim, laf birinci dəfə. Maraqlıdır. Maşab çıxmamışdı, eləmir ki. Hə, maşab olmadı. Adlara baxan maşab. Çox qəribədir belə. Türklər elədi onu, bizimkilər də, o türklərdə DJ-lər. Mən bir şey deyim, çox pis səslənirik. Bəlkə də ən pis səslənən sözlərdən deyirəm. Ona görə deyirəm. Maşa sözlər. Yox, nə yoğurdum, nə yaptım. Hazırca kökə tapdım. Hazırca mahnılar tapdım da. Biraz kimisə haqqına girmək olur o mahnılarda. Maşab olmasın, doşab olsun. Doşab, doşab, doşab almışam, balçıqım. Dikeşdi atalar sözlər.